İki hafta bundan evvel bu yolu getmək sözün əsl mənasında ən böyük cəsarət və mətinlik tələb edirdi. Şurasındakı bu yol qapanlı istiqamətində gedir və məhz qapanlıya gedən bu yol tam düz açıq bir ərazidə yerləşir. Düzdür, düşmən artilleriyası bəlkə də buranı görmürdü, amma düşmən artilleriyası üçün bu ərazi ən çox sevilən, yəni atəşə tutulması nöqtəyi nəzərindən sevilən bir əraziydi. Bu istiqamətdə maşınla hərəkət eləmək həddən artıq çətin və çox təhlükəli idi. Bəlkə də elə indi də ona görə insanların beynində qalıb ki, bu yoldan istifadəni mümkün qədər az eləmək lazımdır, bilmirəm, deyə bilmirəm. Digər tərəfdən bəlkə də bu yol hal-hazırda elə də gediş-gəliş azdır və yaxud hava soyuqdur, deyə bilmirəm, amma fakt-faklığında qalır. Məhz bu yolla biz ümumiyyətlə hansısa bir kəndə gedəndə istifadə eləməyə çalışırdıq ki, az istifadə eləyək və yaxud da ki, ümumiyyətlə istifadə eləmək bu bir risk idi. Amma indi baxanda görürəm ki, yox. Əkin sahələrində şum işləri gedib, pambıq qalıb birazdan yığılmalıdır. Bu istiqamətə baxanda isə məhz Qapanlı kəndinə gedən yolu bir balaca görmək mümkündür. Uzaqda diqqətlə baxanda Qapanlı kəndini özünü də görmək olur. Niyə görə məhz Qapanlı iş orasındadır ki, bu müharibədə Qapanlı düşmənin ən çox atəş açdığı kəndlərdən biridir. 1994-cü il mayanın 12-13-də də həmin kənddə çox şiddətli döyüşlər gedirdi. Düşmən o dövrdə məhz o kəndi tutandan sonra tərtər istiqamətində hücuma keçməyi planlaşdırdı. Azərbaycan ordusu həmin dövrlərdə düşmənin qarşısı Qapanlıda kəsə bildi. Bu istiqamətdə də məhz bu dövrdə də düşmən yenə də durmadan Qapanlı kəndini atəşə tuturdu. Hazırda həmin kənddə vəziyyət necədir, insanlar necə yaşayırlar, müharibədən sonra hal, əhval, dağıntılar və s. və ilaxır. Bütün bunları görmək üçün yenidən Qapanlıya gəlirik. Elə burada yerləşən kəndlərə dərhal daxil olan kimi düşmənin bu istiqamətdə nə cür şiddətli atəş açdığının şahidi olmaq mümkündür. Arxada bu istiqamətdə külli miqdarda artilleriya mərmiləri atılıb və hətta asfaltın üstündə belə yamaqları görəndə bu yamaqların hər biri ona işarə edir ki, bu istiqamətdə mərmilər çox sıx düşüb. Biri buradadır, ikincisi bir neçə metrliyimizdədir, maksimum 10 metrliyimizdədir. Onun yanında daha bir dağılmış ərazi var və hətta ətrafa belə diqqətlə göz gəlsəndə, hətta əkin sahələrində belə mərmilərin açdığı çağları görmək mümkündür və bu tərəfdən də evlərin necə dağıldığını görmək mümkündür. Qəlpə hər yeri faktiki dağıdıb, ağacları kəsib yerə töküb, asfaltı dağıdıb, evləri məhv eləyib, bir sözlə, hətta bu küçəyə baxanda belə görmək mümkündür ki, bu istiqamətdə, bu küçədə neçə ev artilleriya atəşinə məruz qalıb, əldamı deyilən ərazilərdə oralar dağıdılıb, burada ot tayaları olub, onlar yanıb. Bir sözlə, kəndin hətta girişi belə çox güclü artilleriya atəşinə məruz qalıb. İndi təsəvvürün belə şəraitdə 44 gün ərzində yaşamaq nə dərəcədə cəsarət tələb edir, minimum cəsarət tələb edir. Və əslinə qalsa bu istiqamətdə yaşamaq həddən artıq çətindir. Amma bütün bunlara baxmayaraq, burada həyat var idi. Niyə belə deyirəm? Şurasında ki, məhz torpaq sahələrinə baxanda başa düşürsən ki, burada durmadan insanlar çalışıblar. Əllərinə bir imkan düşən kimi, bir balaca pauza yaranan kimi dərhal əkin sahələrində iş gedib. Və gördüyünüz ki, pambıq da çox gözəl bitib və indi onu da birazdan yığmaq lazımdır. Bir sözlə. Bu kənddə iş gedir. İş gedir, həyat gedir, traktorlar işləyir. Artıq müharibə başa çatdığına görə insanlar öz həyatlarına var gücü ilə davam eləməyi planlaşdırırlar və elə də olacaq. Yenə kəndin bir balaca içinə girmək istəyirəm və kəndin içində vəziyyət nə yerdədir, həmin ərazilər vəziyyəti necədir, insanlar necə yaşayır, bütün bunların hamısıyla tanış olmaq maraqlı olar. Elə kənddən bir balaca içəri keçmək istəyirdim ki, dərhal kənd sakinlərinə biri ilə görüşdüm və belə qərara gəldim ki, elə kəndin bu nöqtəsində bir balaca məlumat toplamaq lazımdır. Hər vaxtınız xeyir. Vaxtınız xeyir, xoş gəlmisiniz. Vüsal, bu kənddənsən, burada yaşayırsan. Bəli. Müharibə başlayandan buradasan. Müharibə başlayandan, hə, buradayıq. Hamı kimi biz də buradayıq. Bax, həmin o 44 gün niyə görə mənə maraqlıdır? Kəndə tez-tez atırdılar. Həmin o atış olanda, mərmilər düşəndə nə baş verirdi?
döşlerine baş verirler ki onsuz da biz benim 31 yaşım var ben ömür boyu mermiyle, cüllerle değil mi? Hem sınıf yoldaşımdı. Aynı çetten yaşıyorduk. Cüllerin altında ceyif çalmışız. Yani korkmamışız. Biz cülle atılanda, mermi atılanda özümün de 3 yıl 6 ay hizmetim var. Yani top komandörü olmuşam. Yani biz korkmamışız. Mermileri böyle çıkır yaxşı tanıyırsın. Ha, bizim için işine de Allah'ın da olsun. Yani tek benim için yok. Ha. Bütün bu çetde ne kadar bu Sərhət yanı çetde ne kadar cemaat var. Onların hamısı için işine de. Şimdi qalib geldi. Müharibə bitti. Həyatını bundan sonra necə təsəvvür eləyirsən? Planında nə var? Bundan sonra çox gözəl. Planımda var ki, biraz heyvan alım, qoyun alım, mal alım. Hiç edim o tərəflərə. Allah'ın da olsun. Cəm oralarda mal heyvan saxlayayım. Allah köməyin olsun. Sizin uğurlar sənə, salamat olasın. Elə ən böyük döyüşçülərdən biri də sizlərsiniz. Allah'ın da olsun. Yani o gəlib burada pozisiyada çəkiliş aparan oğlanlar. Ən böyük döyüşçülərdən biri də sizsiniz. Allah sizin də köməyiniz olsun. Uğurlar, çox sağ olun. Qapanlığın içində və kənd mənə sakit gəlir bəlkə də, amma məhz müharibə gedən dövrlərdə bu kənddə artilleriyadan, artilleriyanın səsindən, düşüb partlayan mərmilərin səsindən ümumiyyətlə bir sakitlik barədə danışmaq mümkün deyildi və məhz yolun vurulması ilə bağlı dəfələrlə mən danışmışdım da, hətta bu dəfə də yolun əvvəlini göstərdi. İndi də düz kəndin içində hətta belə yola girib partlayan mərminin qalıqlarını burada görmək mümkündür. Bu da düşmən tərəfdən atılan bir mərmidir və ona baxanda istiqaməti də müəyyənləşdirmək olur. Hansı tərəfdən düşmən bu kəndi atışa tuturdu. Ümumiyyətlə bu kənd 2-3 istiqamətdən bir qayda olaraq artilleri atəşinə məruz qalırdı və kəndin hansı ərazisinə gedirsənsə get, hər yerdə çalalar, partlayan, partlamayan mərmilərin yerlərini görmək mümkündür və bu da onlardan birinin işarəsidir. Normal yol, normal kənd, amma mərmi. Və məhz 1-ci Qarabağ müharibəsində olduğu kimi 2-ci Qarabağ müharibəsində də bu kənd düşmənin daimi atəş altında olmasına baxmayaraq, elə Hüsanın dediyi kimi də kənddə sadəcə olaraq yaşayış var idi, yaşayırdılar və yaşayırlardı. Biraz da kəndin içərisində və biraz da irəli getmək istəyirəm. Çünki bu kənd həm də Seysulan kəndi ilə qonşu kənd sayılır və həmin istiqamətdə vəziyyət necədir? Bu ana bəlli məsələdir ki, düşmən hələ ki öz mövqelərindədir və hələ oradan çıxmayıblar, hələ çıxmayıblar, amma tezliklə çıxacaqlar. Və ona görə də kəndin sonuncu evləri istiqamətində vəziyyət necədir? Orada təhlükə var, yoxdur demək düz olmazdı, təhlükə var. Amma nə dərəcədə bütün bunların hamısını dəqiqləşdirmək üçün bir bağcıda irəli getmək lazımdır. Bütün cəbhə yanı kəndlərdə olduğu kimi qapanlığın da hər yerində, bax belə sığınacaqlara rast gəlmək mümkündür. Bir qədər olaraq onları çöldən göstərdik, artıq olan içini, ətrafını da göstərmək mümkündür. Balaca bir keçidi var, bu keçidlə içəri daxil olursan, belə, düzdür, deməzdim ki, burada çox gözəl rahatlıq var, qətiyyən. Amma sağ qalmaq üçün bu da kifayət edir. Atəş artilleri atəşi dövründə, İçəri keçirsən, mümkün qədər irəliyirsən, mümkün qədər geri çəkilirsən və bax belə bir yerdə düşmənin artilleriya atəşinin qutarmasını gözləmək lazım idi. Belə bir sığınacaq insanı zərbə dalğasından, qəlpələrdən tam qoruya bilər. Qoruya bilərdi və tam arxayında olan demək olar ki, dəfələrlə məhz belə sığınacaqlar insanları qoruyub. 4-5-6 nəfər bura yerləşə bilər. Normal hər halda oturub müəyyən bir müddət burada gözləmək mümkündür. Artilleriya atəşi başa çatandan sonra yenidən buradan çıxırsan, diqqətlə ətrafa qulaq asırsan, düşmənin artilleriyasının atıb atmadığına fikir verirsən və kənd sakinlərindən biri məhz o ilə də danışmağa mümkündür. Elə əsl məqamında çıxdı. Hər vaxtınız xeyir. Xoş gününüz olsun. Necəsiniz? Sağ ol. Şükür, yaxşı, nətər olacaq. Allah prezidentimizin canını sağ eləsin. Düşmənlər gəlir, düşmən hamı qaçdı, çıxdı, getdi. Daha heç kim yoxdur düşmənlərdə. Kim var? Düşmən var da. Allah prezidentimizin canını sağ eləsin, ordumuzun canını sağ eləsin deyə azad yaşayırıq. Qorxumuzdan çıxamırdı yəni öz torpağımıza. Şükür bugünkü günü, hamı evində, eşiyində. Bundan yaxşı gün nə olar? Neçə gün burada müharibə getdi? 44 gün müharibə getdi. 44 gün yaşadınız. 44 gün tərtər elə bil ki, onların belini qırmışdı.
ancaq tərtərə zərbə vururdular mülki yaşayış yerinə. Duxuz çatmadı ki, bizim ordu ilə döyüşək. Özüm köhnə veteranam, hər bir an hazır idi. Heç hələ çıxmadı, hər yer qəlpədi, axıra kimi oturduq evimizdə. Bizim torpaqda nə gəzir həm? Buradan belə onlar idi. Evin üstünü görürsünüz, hamı dərmə deşik elədi, biz çıxmadıq yətdən. Uğurlar. O belə, kənd əhli, qapanlılar, qaradağlılar, hamısı bu barədə yalnız bir sözü deyir ki, evdən çıxdı söhbəti yoxdur. Oturmuşuq, bundan sonra da o sözləyəcəyik. Vəziyyət budur. Qapanlının son nöqtəsi, son çıxışıdır. Bundan sonra neytral zona, bizim mövqelərimiz və düşmənin uzaqda mövqeləri var. Belə baxanda əslinə qalsa görmək mümkündür, amma təbii bəlli məsələdir ki, həmin istiqamətləri göstərmək olmaz. Bizim də orada silahlı qüvvələrimiz var və bu cəhətdən oraları göstərmək düzgün olmazdı. Amma yaddan çıxarmaq lazımdır ki, məhz bu istiqamət elə bir istiqamətdir ki, istər 1-ci Qarabağ müharibəsində, istərsə də 2-ci Qarabağ müharibəsində bu zonada döyüş gedib. 1-ci Qarabağ müharibəsində məhz bu istiqamətdə, məhz bu tərəflərə baxanda, kəndi bu evlərin arxasında artıq düşmənin tankları vurulmuşdu o vaxtdan mənim yadımdadır və düşmənə imkan verilmədi ki, bu istiqamətdə düşmən girsin, onların texnikası girsin. 2-ci Qarabağ müharibəsində də məhz bu istiqamətdə bizim ordu çox gözəl diyandı, düşmənin qarşısını kəsdi və imkan vermədi ki, hansısa bir addım atsınlar. Kənd sakinləri, yenə də onlarla danışmağa dəyər. Salam əleyküm, hər vaxtınız xeyir. Necəsiz? Sağ ol, Allah kimlərində dursun. Müharibə gedəndə buradaydı? Bəli. Atırdılar? Oturdular, işte yanırdılar ki. İl atırdılar, nətər belə şey kimi. Bax, indi müharibə bitdi. Qalibiyyəti qazandıq. Bundan sonra necə fikirləşirsiniz? Nə olacaq? Allah prezidentimizə ömür versin. Lap yaxşı olacaq. Əminsiz ola. Bəli. Necə fikirləşirsiniz? Nə eləmək istəyirsiniz bundan sonra? Malımızı, qoyunumuzu saxlayırıq da yaşayırıq getdi. Əvvəl nətər yaşamışıq, indi deyil. Ondan da yaxşı. Allah köməyimiz olsun. Sağ ol. Uğurlar, salamat olasın. Hamı bu müharibədən sonra, bu qalibiyyətdən sonra tam əmindir ki, çox gözəl yaşayacaq. Elə də olacaq həqiqətən də. Kənd sakinlərindən soruşanda deyirlər ki, bəs bu ərazilər var, bu ərazilərin hamısında biz işləməliyik, yaşamalıyıq, malqaramızı saxlamalıyıq, inkişaf elətdirməliyik, fərdi, sahibkarlıq, fermerlik, bütün bunların hamısı üçün bu ərazilər idealdır. Və bundan istifadə eləməyin bir sadə yolu var. Düşmən tamamilə bu tərəflərdən rədd olur, çıxır gedir. Kənd sakinləri istədikləri ərazilərə işləyirlər, yaşayırlar. Yaşayırlar bir sözlə. Belə, bu bizim Qapanlı kəndi idi və məhz bu Qapanlı kəndində istər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində baş verənləri bir balaca yada saldıq. Yaşayırıq. Qalibiyyət bizimdir, torpaqlar bizimdir.